Salam dostlar. Naxçıvan şəhərinin mərkəzində gördüyünüz bu möhtəşəm məscid Cami Məscidi adlanır. 18-ci əsr Səfəvilər dövrünə aiddir və el arasında bu məscidlər göl məscidlər deyilir. Bura cami məscidin həyətidir. İndi məscidin içərisinə girəcəm Allah qoysa. Məscidimizin içərisi çox möhtəşəmdir. Allah namaz qılanların namazını qəbul eləsin.